Təşəkkür edirəm sualınıza görə. Əlbəttə, yəni atopik dermatit xəstəliyinin də müalicəsi vardır. Baxmayaraq ki, bu xəstəlik xroniki bir xəstəlikdir, təkrarlayan bir xəstəlik, lakin bunun da müalicəsi və çarələri vardır. Təbii ki, atopik ekzema müxtəlif ağırlıqda, müxtəlif variantlarda ola bilər. İstənilən variantın, yəni istənilən ağırlıqda olan, istər uşaqlarda olsun, istərsə böyüklərdə olsun, bu xəstəliyi uzun müddət remissiyaya sala biləcək və xəstəni qaşıntılardan və qızartılardan qurtara biləcək və uzun müddətliyinə qurtara biləcək müalicə strategiyaları və müalicə üsulları vardır. Təbii ki, bu biraz uzun müddətli müalicələr tələb olunur bunun üçün. Soydaşlarımız təbii ki, müalicə deyərkən hər şeyin bir reseptə, bir seansa başa gələ biləcəyini ehtimal edir. Lakin bir çox dəri xəstəlikləri, yəni əksər dəri xəstəlikləri, o cümlədən xroniki xarakterdə olan atopik ekzema xəstəliyi bir qədər səbir tələb edir, bir qədər təmkinli olmağı və vaxtı-vaxtında həkim kontroluna gəlməyi tələb edir. Yəni bunlar, yəni həkimin dediyi bütün qaydalar, bütün müalicə və profilaktikalar düzgün aparlarsa, təbii ki, bu xəstəliyin üzərində qələbə çalmaq elə də çətin deyildir. Yəni, sonuçda bu sualın cavabı odur ki, atopik dermatit probleminin müalicəsi vardır.